Respublika Azərbaycan üçün, Azərbaycan Cumhuriyyətinin 1918-ci ildə qurulmuş Cumhuriyyətimizin bugünə gəlib çıxan bir mirasıdır, bir ənənəmizdir ki, onu bugün biz əslində de jure itirmək təhlükəsi qarşısındayıq. Qədər çoxlu siyasi nəzəriyyələr olur və bu nəzəriyyələr içərisində ən demokratik, bütün azad dəyərləri özündə birləşdirən nəzəriyyə Respublika. Respublikanın gətirdiyi ən böyük üstünlük insanlara belə deyək də seçmək hüququ verir. Azərbaycanda monarxiyanı biz qururuq. Ha biz. Respublika bizim gələcəyə inamla baxmağımız üçün lazımdır. Fayda deyil, hem de bir ibret görürsünüzsə,
Deməli, hələ də gələcəyə ümidimiz var. Sağ olun.